Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz iki dəyişənlidə xətti tənliklər sistemi və onun qrafikidir. Çalışma 11-də qalmışdıq. 11-ci tapşırıqda deyilir: "Tənliklər sisteminin sonsuz sayda həlli olduğunu göstərin." Deməli, birinci tapşırıqda x + 3y = 0 yazıram. İkinci tənliyi belə yazıram: 23x, i̇ki, bunu keçirirəm sola, + 9y = 0. İndi baxıram ki, hər bir birinci tənliyin hər bir həddini 3-ə vurmaqla 3-ə vurmaqla ikinci tənliyi almaq olur. Bunu vuranda deməli olur 3x + 9y = 0. Deməli bunlar eyni tənliklər olduğuna görə bunların deməli sonsuz sayda həlli var. İkinci də birinci tənlik olduğu üçün yazıram x + y = 6. İkinci tənliyin hər bir həddini 2-yə vururam. Bunu 2-yə vursam olur x, bunu 2-yə vursam olur y, bu birində 2-yə vuranda olur 6. Deməli yenə də de eyni tənliklər olduğuna görə bunların sonsuz sayda həlli var. 3-cü bərabərliyə elə baxanda aydın görünür ki, birincinin hər bir həddini 4-ə vursam, deməli belə yazıram, x - 2y = 5-i 4-ə vursam, mən ikinci tənliyi alıram, baxın. 4x - 8y = 20 Deməli 4-ə vuranda alındığına görə bunun da sonsuz sayda həlli var. 4-cü tənlikdə hər birincinin hər birini 5-ə vururam. Olur x - y = 5. İkincinin də hər birini vururam 4. 4x - y = deməli 4 * 5. 1-ci tənliyin hər bir həddini 4-ə vurub hər tərəfin, yəni sağ həm solunu, həm də sağını ona görə də bunun da deməli nədir? Sonsuz sayda həlli var. Çalışma 12. Tənliklər sistemini qrafik üsulla həll edərək onların ancaq bir həlli olduğunu göstərin. Mən bunu da elə <coughs> şərtə əsasən göstərəcəm. Deməli, birinci tənlikdə x-in əmsalı 1-dir, 1 bir bölünsün 1. y-lərin əmsalı 3 bölünsün -3-dür. Və bunun cavabı 1 eləyir, bunun cavabı -1 eləyir. Bunlar bir-birindən fərqli olduğuna görə, deməli sistemin bir həlli var. İkinciyə baxıram. Birincidə x-in əmsalı olur mənfi -6, 2, 6 İkincidə x-in əmsalı olur 4. Sonra y-nin əmsalını yazsam 1 bölünsün -1. Və bunlar da bir-birindən fərqli ədədlər olduğuna görə, deməli sistemin yeganə həlli var. Üçüncüdə yazıram. x 3-dür. Budurun da əmsalı 2-dir. 3 bölünsün 2 bərabərdir 2 bölünsün -1. 2 bölünsün -1. Həqiqətən də bunlar bir-birindən bərabər yox, fərqlidir. Fərqli olduğuna görə, deməli yenə də sistemin yeganə həlli var və 4-cüünü yazıram nəhayət. 4-cüdə deməli x-in əmsalı yuxarıda -5, aşağıdakı x-in əmsalı 3. Sonra y-in əmsalı 1, 1. Deməli bunlar da yenə bir-birindən fərqli ədədlər olduğuna görə sistemin deməli bir dənə həlli var. İndi baxırıq çalışma övüncü. Çalışma övüncdə deyir, qrafikdən istifadə edərək iki dəyişənlili tənliklər sisteminin həllinin olub-olmadığını aydın, aydınlaşdırın. Baxaq. Deməli, birinci tənliyimizi yazıb x + y = 3. Bunu deməli funksiya formasına salsam y = -x/3 olur. Qiymətlər cədvəlini qururam. 1 də 2, 2 də 1. İndi 1 də 2, 2 də 1 olan nöqtələri qeyd eləyib bu nöqtələrdən düz xəttimizi keçirəm. Bu olur birinci. Deməli tədiyyin qrafiki. İkinciyə baxıram. İkinci də 3y-ni tapıram, yəni 3y-ni sağa keçirirəm, -4-ü sola. O, 3y = 2x + 4, y də bərabərdir 3x + 4 bölünsün 2x + 4 bölünsün 3. Burada x-ə 4 verəndə 2-ni 4-ə vuranda 8, üstünə də 4 gələndə 12, 12-ni 3-ə böləndə 4 eləyirik. 1 də verəndə 2-nin üstünə 3 gələndə 4 gələndə 6, 3-ə də böləndə 2. Deməli bunlar da bu nöqtənin qiymətlər cədvəlidir. İndi nöqtələri qeyd edirik. 4də 4, bu nöqtə. Bir də 1də 2. 1də 2, 1də -də, də bu nöqtə. İndi bu nöqtələrdən keçən düz xəttin qrafikini qurmaq lazımdır. Bu da oldu. Deməli bu oldu birinci tənliyin qrafiki, bu oldu ikinci tənliyin qrafiki. İndi üçüncü tənliyə baxıram. x - y = -1. Burdan y-i tapsam x + 1 olur. x-ə 1 verəndə y 2, x-ə 2 verəndə y 3 olur. Deməli 1 verəndə y 2 aldı, 2 verəndə də y 3 aldı. Bu üç nöqtədən keçən düz xətti qurmaq lazımdır indi beləsinə. Bu da oldu üçüncü düz xəttimiz. Bu üç dənə nöqtə, üçü üç dənə düz xəttlə daha doğrusu, üçü də bir yerdə, eyni nöqtədə kəsişdiyinə görə sistemin yeganə həlli var və həmin həll 1 2 nöqtəsidir. İndi eyni qayda ilə bunun ikincisində deməli yenə də qiymətlər cədvəlini qururam. Burada y-i tapıb -2x/5, x-ə vermişəm 2, y-ə vermişəm 1. x-ə verəndə 3, -6 üstünə də 5 gələndə eləyir -1 nöqtələri qeyd eləyir. 2 1 nöqtəsi. 2 nöqtəsi, burdan da 1 nöqtəsini tapıram. Bu ikinci nöqtəmiz olur bu. 3 -1 nöqtəsi. 3 burada -1. Deməli ikinci nöqtəmiz də oldu bu. Bu iki dənə nöqtədən keçən düz xətti qurmaq lazımdır. Bu oldu birinci düz xəttimiz. İndi ikinci düz xəttə baxaq. X bərabərdir 2y. Burdan 2y bərabərdir. Deməli xə y də bərabərdir x bölünsün 2. X-ə 2 verdim, y aldı 1. X-ə 4 verəndə y aldı 2. Nöqtələri qeyd eləyə. 2 1, yəni yenə bu nöqtə olur. Biri də 4 2. 4 2 nöqtəsi. Bu ikinci nöqtəmiz. Deməli biri bu, biri də bu. Bu nöqtələrdən keçən düz xətt qurmalıyıq. Deməli bu oldu birinci funksiyanın qrafiki, bu isə ikinci funksiyanın qrafiki. İndi 3-cüyə baxaq. 3x + 5y = 8. Burdan 5y-i tapsam -3x + 8, y də bərabərdir -3x + 8 / 5. X-ə 2 verim. X-ə 2 verəndə deməli olur bu -6 üstünə də 8 gələndə 2, 2 bölünsün 5 də 0.4. -4, 4 verəm, -4 də də 4 olur. İndi nöqtələri qeyd eləyə. Deməli 3 bu da 4 nöqtəsidir. 4-də al bir dəqiqə. Mənfi -4 lazım idi. -4-də oldu müsbət 4. Bir nöqtəmiz oldu bu. 2-də də 0,4, 2-də də 0,4 gəldi hardasa bu bunun arasına düşdü. Bunları da burdan kəsişdirsəm <laughs> Deməli bu hər üç düz xəttin eyni nöqtədə kəsişmə nöqtəsi yoxdur. Deməli ikisi bir yerdə kəsişir, amma bu bunlarla başqa nöqtələrdə kəsişir. Ona görə də bu sistemin həlli yoxdur. Əgər həlli olsaydı, bu üçü də eyni bir nöqtədə kəsişməli idi. Bu oldu çalışma 12. 13 daha doğrusu. Da İndi çalışma 14-ə baxaq. Çalışma 14-də deməli deyir ki, həlli Bu tənliyin qrafiki ilə absis oxunun kəsişmə nöqtəsinin koordinatı olan iki dəyişənlidir xətti tən tənliklər sistemini qurun. Deməli bu nə deyən sualdır? Nömrə 14. Bu düz xətt deməli absis oxu ilə hansı nöqtədə kəsişir? Birincisi biz onu tapmalıyıq. Deməli 5x - 2y = 10 düz xəttdir. Absis oxu ilə kəsişir. X-i bilmirik, neçə? Y-ə 0 olan nöqtədə. Deməli, y-nin yerinə 0 qoyaraq x-i tapmaq lazımdır burada. 5x - 0 = 10. 5x = deməli 10. x də bərabərdir 2-yə. Deməli, bu axtardığım nöqtə 2, 0 nöqtəsidir. İndi 2, 0 nöqtəsindən keçən, yəni bu həlli bu tənliyin qrafiki ilə absis oxunun kəsişmə nöqtəsinin koordinatı olan iki dəyişənlidir xətti tənliklər sistemi qurun. Deməli qurmaq üçün nəyimi lazımdır? Burada a-nın yerinə verirəm bir dənə ədəd, məsələn a=2, a1. Sonra b1 = tutaq ki 3 a2 = 3 olsun, b2 də bərabərdir, məsəl üçün -4 olsun. İndi bax, deməli x-in qiyməti budur, y-in qiyməti budur. A-nı və B-ləri də burada verilib. Deməli biz lazımdır, bizə lazımdır yalnız c-ləri tapmaq. İndi yerinə qoyaq. Deməli tənliyimiz biz bilirik ki, a1x + b1y = c1 şəklindədir. İndi bu tənlikdə yerinə qoysam mən. Deməli 2 vurulsun x-in qiyməti 2-dir. 2 C1 B1-ə götürmüşəm 3 vuruqlu y-nin qiyməti 0-dır. Bərabər olur 4-ə. 4 də bərabərdir, deməli C1-ə. İndi bu adda verdiyim nöqtələri yerinə qoyuram. A1-in yerinə yazıram 3, x-in yerinə yazıram 2. B1-in yerinə yazıram -4, y-nin yerinə yazıram 0. Burada da olur 6. 6 də bərabərdir C2. Deməli A1, B1, A2, B2, C1, C2 hamısı məlumdur. İndi tənliyimizi quraq. 2 dənə deməli x üsəcəl burada 3 dənə y bərabərdir 4. Və ikinci tənlikdə yerinə qoysam 3 x buraya qoyduğuma görə çıxılsın 4y bərabərdir 6-ya. Deməli bu tənliklər sistemini həll eləyəndə həqiqətən də görürük ki 2 0 nöqtəsindən keçir. İndi eyni qaydığı ilə çalışma 15-ə baxaq. Çalışma 15-də deyir ki, 3x + 4y = 16 tənliyinin qrafiki ordinat oxunu hansı nöqtədə kəsir? Ordinat oxunu kəsirsə, deməli x-i 0-dır bunun y-i bilmirik necədir. İndi gəlin tapaq. x-in yerinə 0 qoysam, 3 * 0 + 4y = 16. 4y = 16-ya y də bərabərdir 4-ə. y-i 4 tapdım, x-i 0-dır. Deməli olur nöqtəmiz bu. 0 4 nöqtəsində kəsir bu ordunla toxunur bu funksiyamız. İndi həmin nöqtəni tapandan sonra yenə a1-ə bir dənə ədəd verirəm, məsəl üçün 3. b1-ə də verirəm -2. a2-yə verirəm 6, b2-yə də verirəm, tutaqcaz 3. Ya da nə isə, nə isə istəsən verməyə yarayır. Deməli ximiz bu, x bu, y də bu. a1, a2, b1, b2-lər də burdadır. İndi tənliyimizi quraq, c1, c2-ni tapaq. a1-in yerinə yazıram 3 vurulsun x-in yerinə yazıram 0. Çıxılsın b-nin yerinə -2 yazıram, y-nin də yerinə yazıram 4 bərabərdir. Bu eləyir -8, o da bərabərdir c-yə 1-ə. İndi ikinci tənliyin yerinə yazsam 3 vurulsun 0 + 3 vurulsun bu da deməli 4 bərabərdir. Bu da eləyir 12, 12 də eləyir c-yə 2. İndi tənlikdə bu verdiyim ədədləri və cəbir seçinin qiymətlərini yerinə yazıram. Deməli a1-in yerinə yazıram 3x - 2y = c1-i də tapmışam -8. İndi ikincisində 6x + 3y = bunda da 12 oldu. Bu da oldu bizim sistem tənliyimiz. Deməli qurduğumuz sistem tənliyinin həlli 0 4 nöqtəsidir. Bu ol çalışmam 15. Yerdə qalan çalışmalara gələndə sizə eləyəyərik inşallah. Sağ olun.